Kanalımıza müraciət edən Abşeron rayonu Qobustan qəsəbə sakini Telman Təhməzov deyir ki, o onkoloji xəstədir və imkanı olmadığı üçün müalicə ala bilmədiyini, əlində olub qalan pulu isə xəstəliyi ilə mübarizədə xərclədiyini, indi isə pul olmadığı üçün müalicə ala bilmədiyini deyir. İki az yaşlı atası Azərbaycanın xeyirxah şəxslərinə müraciət edərək onlardan kömək istəyir. Müraciət edirəm Zahir Ağacəkən. Mən 5-6 qardaşıq. 3 bacıyıq. İmkanları yoxdur, onların da fəhlə işləyirlər. Biri də xəstədir mənim kimi. Mən də onkoloji xəstəyəm, mən xahiş edirəm sizə. Mənə yardım edin. Bu vəziyyətdə qalmışam burada yerdə. Bu iki körpənin xatirinə mənə kömək edin. Bu da yaramdır. Bu da bağırsağımdır. Çıxardıblar çölə. Yoxdur, bura zəm nə var isə qoyun üstünə. Qalan indi imkanım yoxdur. Qoyun qonşu çölək qılı eləyir mən. Mən xahiş edirəm sizdən. Mənim atam yox, anam yox. Torbaqını çatdıra bilmirəm, işlətilir. Onun qonşu ərəsi 5 dənə, 3 dənə, 2 dənə, 1 dənə alır. Kimin gücü nəyə çatırsa onu alır. Bacı qardaş da ey dediyin, ey deyib kömək edir. İndi imkanları yoxdur. Kasıb adamlar, fəhləş deyirlər. Xahiş edirəm sizə. Mənə köməkliyə edin, zəhər vardır.